bəyatını sən axtarım, yəmə. Ə, nə olub, ə, uxdur, gör, nə olubdur, nə məsələ? Vay, ə, nə olubsa, nə hala qalıbsa, bu nə halda? Nəfəsim kəsildi. Vay, sahib, sual verin. Sizin o inək var, siqaret çəkir o. Ə, yox, inək siqaret mi çəkir, hə? Yaxşı, yox, sizin o damda bayaca quzular var, qovlar siqaret çəkir. Dəli də, ə, bu. Ə, quzular siqaret mi çəkir, hə? Ə, onda sizin mal damınız yanırmış, hə? Hə, mənə qaçdım, getdim, o qara getdim.